3+3 təşəbbüsü çərçivəsində Xarici İşlər Nazirlərinin Tehran görüşü İranın qonşuluq siyasətinin davamı və tamamlanmasıdır. Regionçuluq və çarpaz məqsədli regional mexanizmlər yeni dünya düzəninin xarakterik əlamətləridir. Bu sözləri İranın Azərbaycandakı səfri Abbas Musəvi X sosial şəbəkəsində qeyd edib. Regiondan kənar qüvvələrin Qafqazda olması və müdaxiləsi qadağandır, deyə o bildirib. Qeyd edək ki, hazırda Ermənistan Müdafiə Naziri Fransadadır. O, Fransa Müdafiə Naziri ilə hərbi əməkdaşlığın genişləndirilməsi və silah satışı ilə bağlı saziş imzalamaq üçün Parisə səfər edib. Həmçinin Ermənistan ötən ay Amerika Birləşmiş Ştatları ilə birgə 9 günlük hərbi təlimlər keçirib.